Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sosial şəbəkələrdə iyulun 26-sı axşam saatlarında Kəlbəcər rayonu ərazisində mina partlayışı nəticəsində Azərbaycan ordusunun bir neçə hərbi qulluqçusunun xəsarət alması ilə bağlı məlumat yayılıb. Müdafiə Nazirliyi isə yayılan məlumatların əsasız olduğunu qeyd edərək, bir neçə şəxsin deyil, hərbi hissə komandiri Polkovnik Vüqar İspəndiyarovun yaralandığını əlavə edib. Bu barədə qazi jurnalist Rey Kərimoğlu məlumat yayıb. O, Vüqar İspəndiyarovun bir ayağını itirdiyini, digər ayağının isə itirmək təhlükəsi olduğunu qeyd edib. Ümid edirəm ki, həmişə həbçilərimizə böyük dəstək olmuş həkimlərimiz ömrünü orduya, torpaqlarımızın müdafiəsinə həsr etmiş qəhrəman zabitimiz üçün əlindən gələni edəcəklər. Ümid edirik ki, ordu rəhbərliyi də 42 yaşlı polkovnikin taliyinə biganə qalmaz inşallah. Allah Vüqar İspəndiyarova şəfa versin, tezliklə ayağa qalxsın deyə o vurğuluyor. İtkin düşən vətən müharibəsi iştirakçısı Cavid Bədəlli tapılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeyni Hüseynov məlumat yayıb. O bildirib ki, polis əməkdaşları tərəfindən axtarışlara başlanılıb və Bədəlov tapılaraq ailəsinə təhvil verilib. Qeyd edək ki, bir neçə gün öncə Cavid Bədəllinin atası polisə müraciət edərək oğlunun itkin düşdüyünü bildirmişdi. Azərbaycanlı aparıcı Gözdən Əlil qazini təhqir edib. Belə ki, aparıcı Azər Zahid qazilərlə görüşüb, onlara müəyyən məbləğdə pul iyan edib. Lakin Gözdən Əlil olan Qarabağ qazisi Amil Əliyevə pulu verərkən ona sən onsuz da saya bilməyəcəksən deyib. Aparıcının bu hərəkəti sosial şəbəkə istifadəçiləri tərəfindən sərt tənqid edilib. Azər Zahid isə telegraf.com açıqlama verərək xəbərlərin əsassız olduğunu deyib. Videonun çox qısa hissəsini paylaşıblar. Görüntünü 10 gün əvvəl TikTok platformasında paylaşmışam. Videonu başqa cür montaj edib təqdim ediblər. Bugün bunu yayan troll qruplarının səs yazılarını hüquq mühafizə orqanlarına təqdim edəcəyəm. Haqqımda videoda paylaşırlar ki, Azər ölüb, döyüblər və s. Bu haqda da açıqlama verəcəm. 3 qazimizə öz cibimdən 1600 manat pul vermişəm. Bu da bəzi insanlara xoş gəlmir. Qazi dostumdur. Onun üçün əlimdən gələni edəcəm. Bizim o qardaşla şəxsi zarafatımız var, deyə Azər Zahid qeyd edib. Bu qarda sənindir, amir. Sən saya bilməyəsən olsa. Sənan, bu da sənindir. Cır, üçünə bax. Bax, cırın, açın. Qarabağ torpaqları Azərbaycan xalqının bayram etməsi, sakinlərimizin doğma yurduna qovuşması üçün azad edilib. Bu fikirləri Modernaza Milli Məclisin Ağdamlı deputatı Aqil Abbas işğaldan azad olunmuş ərazilərdə şənliklərin, içki məclislərinin qurulmaması barədə fikirlərə münasibət bildirərkən deyib. Deputat hesab edir ki, şəhid verdiyimiz Qarabağda toy mərasimlərinin keçirilməməsinə dair təkliflər doğru deyil. Cəmaat gedib qəbirstanlığı gəssin, ancaq ağlasın, minlərlə igid insanları torpağına qovuşdurmaq üçün öz canından keçib. Azad olunmuş bölgələrimizdə toy olmasın fikri çox mənasızdır. Çox üzr istəyərək söylüyürəm. İşğaldan azad olunmuş bölgələr məscid deyil ki, orada içki içilməsinə pis baxılsın. Vətəndaş yurduna gedir, sevinib ata-baba ocağında yeyib içir. O torpağa qovuşduğu üçün qurban kəsənlər də var, deyə o əlavə edib. Qeyd edək ki, son vaxtlar sosial şəbəkələrdə işğaldan azad olunmuş bölgələrdə toy bayram, içki məclislərinin qurulmaması barədə fikirlər səsləndirilir. Hesab edilir ki, qəhrəman vətən övladlarının qanı tökülən torpaqlarda spirtli içki içmək, əylənmək olmaz. Bəzi soydaşlarımız isə bu fikirlərlə razılaşmır. Bildirilir ki, 30 illik həsrətdən sonra azad olunan Qarabağda toy büsat olmalı, insanlar zəfərin sevincini doğma elobalarında yaşamalıdırlar. Özünü vəzifəli şəxs kimi təqdim edərək vətəndaşlara qarşı dələduzluq edən şəxsin istintaqı başa çatıb. Biləsuvar rayon prokurorluğundan verilən məlumata görə Dost İş Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyətində ictimai işlərə cəlb olunmuş Elman Nuriyevin özünü Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyinin 14 saylı Ərazi Məşğulluq Filialının Biləsuvar rayon xidmət şöbəsinin işçisi kimi təqdim edib, həmin agentliyin, habelə digər vəzifəli şəxslərlə öz əlaqələri vasitəsilə dövlət özünə
yenəməşğulluq proqramı çərçivəsində növbədən kənar qaydada dövlət hesabına malqara ilə təmin edəcəyi barədə yalan vədlər verməklə 38 nəfər şəxsin ümumilikdə 19 min manat məbləğində pul vəsaitini ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasında Elman Nuriyevə Cinayət Məcəlləsinin 178.2.2 təkrar dələduzluq, 310 vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə, 32.4 312.2 rüşvət vermə və ya təkrar rüşvət verməyə təhrik etmə və digər maddələrlə ittiham elan edilərək cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İyul ayının 26-sı saat 20:40 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qazax Əlahiddə Sərhəd Diviziyasının Qazax rayonunun 2-ci Şıxlı kəndi yaxınlığında yerləşən Sərhəd Zastavasının xidməti sahəsində Azərbaycan-Gürcüstan istiqamətində dövlət sərhədini pozmağa cəhd edən 2 nəfər naməlum şəxs Sərhəd Naryadı tərəfindən sərhəd pozucusu qismində saxlanılıb. Bu barədə Azərbaycan Baş Prokurorluğu və Dövlət Sərhəd Xidmətinin birgə məlumatında qeyd olunub. Bildirilib ki, saxlanılan şəxslərin Şəki rayon sakinləri 1987-ci il təvəllüdlü Nəsibov Kamal Ramizoğlu və 1991-ci il təvəllüdlü Əliyev Elnur Möhübbətoğlu olmaları əraziyə Nəsibova məxsus Fiora markalı 90KG752 dövlət nömrə nişanlı avtomobillə gəlmələri müəyyən edilib. Avtomobilə baxış zamanı salonun içərisində çəkisi 7 qram narkotik vasitə, marixuanaya bənzər maddə, 2 ədəd tapanca, 1 ədəd 16 mm çaplı ov tüfəngi, 5 ədəd patron, 1 ədəd cip bıçağı, 1 ədəd xəncər, 3300 Azərbaycan manatı və 200 Amerika Birləşmiş Ştatları dolları aşkarlanaraq götürülüb. Hazırda Baş Prokurorluq və Dövlət Sərhəd Xidməti tərəfindən əməliyyat istintaq tədbirləri davam etdirilir. 2020-ci ilin birinci yarısından bu il iyulun 1-nədək dövlət zəmanətli kredit və subsidiya dəstəyi çərçivəsində pandemiyadan zərər çəkmiş sahibkarların kredit tələbatı 499,8 milyon manat olan 2630 müraciətinə sahibkarlığın inkişafı fondu tərəfindən 291,8 milyon manat zəmanət verilib. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov özünün Twitter səhifəsində yazıb. Zəmanət verilmiş kreditlər üzrə sahibkarlara 29,9 milyon manat subsidiya ödənilib, deyə Nazir əlavə edib. Mariupol meri Vadim Baychenko şəhərin azad olunmasından danışıb. Belə ki, Rus ordusu tərəfindən işğal olunan Mariupol bu ilin sonu 2023-cü ilin əvvəlinə kimi azad olunacaq, deyə o qeyd edib. Ordumuz dekabr-yanvar aylarında Mariupolu azad edəndən sonra biz birbaşa şəhərə gedəcəyik və mütəxəssislərlə birlikdə dəymiş ziyanı qiymətləndirəcək, onu məhəllə-məhəllə bərpa edəcəyik. Biz elə planlaşdırmışdıq ki, 10 il ərzində şəhərin yarısını yenidən quracaq. Bunun dəyəri təxminən 14 milyard avro olacaq, deyə Baychenko bildirib. Rusiya öz hərəkətləri ilə aydın şəkildə işarə etdi ki, onun Ukraynaya hücumu müdafiə əməliyyatı deyil, ərazi istilaları uğrunda müharibədir. Bu barədə çərşənbə axşamı günlük briefingdə Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin rəsmi nümayəndəsi Ned Price bildirib. Fevralın 24-nədək biz daim Ukrayna, NATO və Amerika Birləşmiş Ştatları tərəfindən təhlükə ilə bağlı Kremlin müxtəlif məmurlarının yalanlarını eşitdik. Son günlərdə ruslar yeni bir yalan danışmağa başladılar. Belə ki, bazar ertəsi Xarici İşlər Nazirliyinin rəhbəri Lavrov prezident Vladimir Zelenskini və onun hökumətini qəbul edilməz rejim adlandırıb. Bundan öncə Putin özünü böyük Pyotrla müqayisə edərək deyib ki, Rusiya məxsus olan torpaqları geri qaytarmaq lazımdır, deyə Price xatırladıb. Odur ki, Rusiyanın yüksək vəzifəli rəsmi şəxsləri Ukraynaya hücuma qədər onlardan eşitdiklərimizin hamısını dəfələrlə təksib ediblər. Onlar aydın şəkildə işarə edirlər ki, bu müdafiə əməliyyatı deyil, ərazi istilaları uğrunda müharibədir, deyə o əlavə edib. Türkiyənin İraqın Mosul şəhərində yerləşən baş konsulluğuna hücum olub. Bu barədə Türkiyənin Xarici İşlər Nazirliyi məlumat yayıb, belə ki, diplomatik nümayəndəliyə 2 raket atılıb. Hadisə nəticəsində ölən və yaralanan olmayıb, amma ətrafdakı tikililərə və avtomobillərə ziyan dəyib. Şahidlərin sözlərinə görə ərazidə yaşayan bəzi ailələr evlərini tərk ediblər. Nazirlik isə hücumu pisləyib. BMT Təhlükəsizlik Şurasının iclası keçirildiyi zaman belə bir hücumun təşkil olunması diqqət çəkir, deyə əlavə edilib. Türkiyə Xarici İşlər Nazirliyi həmçinin İraqdakı səlahiyyətli şəxslərə terrorla mübarizədə ayıq sayıq olmaları barədə xəbərdarlıq edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə,
İyulun 28-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-25, gündüz 30-33 dərəcə, Bakıda gecə 22-24, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civəz tonu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin bəzi dağlıq və dağətəyi ərazilərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə, dağlarda gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.